Hırs-ı Ömer ala rucu'ul murtaddine ilel İslam. Hazreti Ömer'in dinden çıkmış, mürtad olmuş şahslerin geri dine kayıtması için hərisliyi. Baxın əzizlər. Heç oxumamışdan bir xətamızı xatırladım. Bugünkü gündə elə bir hala düşmüşük ki, elə bir duruma çıxmışıq, çatmışıq ki, itəlib İslamdan çıxardırıq abi. Azacıq günah elədimi, azacıq nə bilim bir xətası oldumu, azacıq nəsə, tamam, kafir oldu, bidətçi oldu. Amma Həzrət Ömərə baxın. Həzrət Ömər könüllü şəkildə özü bilərəkdən irtidad eləmiş, dindən çıxmış insanların geri İslam'a qayıtmasına qarşı necə həris davranırmış. Oxuyaq. Əxrəcə Abdurrəzzaq an Ənəsin radiyallahu anhu. Abdurrəzzaq mühəddisdir. Ənəsdən rəvayət edir ki, Bəəsənə Əbu Musa bifəti tüstər ilə Ömər. Deyir ki, Əbu Musəl Əşəri radiyallahu anhu, yəni Tüstər şəhərinin, bu Xorasanda bir şəhər dəzlər, Tüstər deyə məşhur şəhərdir vaxtı ilə. İndi bu saat bilmirəm onun adı nədir. Tüstər şəhərinin fəth olunmasını müjdələmək üçün məni Ömərin, Həzrət Ömərin yanına göndərdi. Həzrət Ömər də o günlərdə xəlifədir bildiyimiz kimi. Fəsələni Ömər və kənə sittətü nəfər min Bəkr ibn Vail qad irtəddü anil İsləm və ləxiqü bil müşrikin. Həzrəti Ömər məndən soruşdu və burada bir möcüzədə dedi ki, Bəkr ibn Vail tayfasından 6 nəfər irtidad edib dindən çıxıb müşriklərə qoşulmuşdular. Mə fəalə nəfər min Bəkr ibn Vail. Bəkr ibn Vail. Həzrət Ömər deyir, məndən soruşdu ki, Bəkr ibn Vaildən olan adamların axırı nə oldu? Yəni, Həzrət Ömər soruşdu ki, Bəkr ibn Vaildən olan adamların axırı nə oldu? Bunu da izah eləməkdən ötürü nədir? Deyir ki, Bəkr ibn Vaildən deyir, 6 nəfər irtidad eləmişdi. Qultu. Və mən də deyir, Həzrət Ömərə dedim, Yə əmirəl müminin, Qovmun qad irtəddu anil İsləm və ləxiqu bil müşrikin mə səbiluhum illəl qətil. Dedim nəyə əmrə müminin? O insanlar irtidad elədilər və müşriklərə qoşuldular. Onların üzərinə onları öldürməkdən başqa bir yol qalmadı. Fəqalə Ömər. Ömər dedi. Lə'ən əkunə Əxəztuhum silmən əhəbu iləyə mimmə tələəhət aleyhi şəmsin. Yazıda çapda səhv düşürəzlər. Tələəhət olasıdır. Aleyhi şəmsin min səfrai və beyda. Lə'ən əkunə əxəztuhum silmən əhəbu iləyə mimmə tələəhət aleyhi şəmsin min səfrai və beyda. Ağın qaranın üzərinə günən doğan günəşdən baxın, üzərinə günəş doğan ağ və qarandan daha faydalıdır onları sülh yolundan geri gətirmək mənim üçün. Silməndir mənim. O 6 nəfəri sülh yoluna, yəni geri İslam'a gəlməsi, o 6 nəfərin geri müsəlman olması üzərinə günəş doğan ağ və qaradan daha sevimlidir mənim üçün, deyir, baxın əzizlər. Bizdə İslam adına, İslamçılıq adına, müsəlmançılıq adına müsəlmanları müşrik, kafir deyib səhvdən çıxartmaqla məşğul idi əzizlər. Ömərə bax, bizə bax. Qultu, dedim. Yə əmirəl müminin. Mə kuntu sani'an bihim lav əxəztəhum. Mə kunta sani'an bihim lav əxəztəhum. Dedim ki, ya əmirəl müminin, onları tutarsan, onlara nə qayrarsın?
Kaleli bana dedi. Kuntu ariden aleyhimul bâbellezi haracu minhu en yedhulû fîhî. Onlara çıktıkları kapını teşrif ediyordum ki o çıktıkları kapıdan geri dahil olsunlar içeri. Onlara çıktıkları kapını gösterirdim deyir Hazreti Ömer ki çıktıkları kapıdan geri dahil olsunlar. Yani İslam'a dahil olsunlar. Fe in fe'alu zalika qabiltu minhum. Eğer bunu eliyerlerse ben onlardan kabul ederim. Ve illa istaudatuhumus sicin. Elemezler o zaman hepsini yerim. İbretamizdir kardeşler. Çok ibretamizdir. Çok ibretamizdir. Hakikaten. Biz eshab anlayışı, sahabe fahmi vesaire diye diye üzü istedim. Ben eshab, sahabe fahmi diye diye əshaba, səhabiyə zidd əməllərlə məşğul qəzlər. Səhabə fəhmi bax budur. Adam məscidə gəlir. Adam Allahı tanıyır, peyğəmbəri tanıyır. Allah adam namaz əhlidir, adam oruc əhlidir. Adam nə var, nə var? Peyğəmbər xatirinə Allahdan nəsə istəyir deyə dindən çıxardılır. Ona bax. Açıq-açıq dindən çıxıb müşrikə qoşulanın haqqında düşünən Ömərə bax. Və ində Malik və Şafii və Abdurrazzaq və Əbi Ubeyd fil Qarib və Beyhaqi an Abdurrahman el Qari İmam Malik, İmam Şafii, yenə Abdurrazzaq və Əbu Beydə, İmam Beyhaqi, Abdurrahman ibn Qari'dən rivayət edirlər. Qala Qadimə alə Ömər ibn Xattab radiyallahu anhu rəclun min qıbəli Əbu Musa radiyallahu anhu. Eyni şeyi təkrar edir. Həzrət Ömərin yanına deyir, Əbu Musa Əl-Əşəri tərəfindən bir adam gəldi ilç olaraq. Fəsələhu aninnəs fəəxbərəhu. Və Həzrət Ömər deyir, onu insanlar haqqında soruşdur, o da cavab verdi. Thumma qalə, həl kənə fikum mən müğərribətun xəbər. Hal kana fikum men mugarribatu haber? Sizden, sizin aranızda uzaktan yani başka haberi olan var mı? Fekale na'am. Dedi bel var. Reculun kafara ba'da islamuhu. Dedir yani bir adam Müslüman iken küfür etti, dinden çıktı. Kale fema fealtum bihi? Hazreti Ömer de soruyor, ben ne gardınız ona? Kale qarrabnahu fedarabnahu fedarabna ungahu. Qala qarrabnahu fa darabna ungahu. Deyir, tutduq və boynunu vurduq. Qala Ömər, fa hallan habastumuhu thalatha. Hazret Ömər də bir heç olmasa bir 3 gün həbs eləyidiniz. Fa ata'tumuhu kulla yawmin raghifan. Və hər gün bir dənə kökə verirdiniz, kiçik çörək. Fastatabtumuhu tövbəyə dəvət eləyidiniz bəlkə. La'allahu yatubu və yaca amrallah. Ola bilər ki, tövbə eləyədi və Allahın əmrinə qaydardı. Ondan sonra Həzrət Ömər deyir, Allahümmə, inni ləm əhdur və ləm əra və ləm ərdi idə bələğəni. Allahümmə, inni ləm əhdur və ləm əra və ləm ərdi idə bələğəni. Ondan sonra deyir, Həzrət Ömər deyir, dua elədi. Ya Rəbbi, mən görmədim. Ya Rəbbi, mən orada deyildim. Eşidəndə də razı olma. Hardayıq, harda, hardayıq. Ve inde Musaddad ibn Abdülhakim an Amr ibn Şuayb an abih an ceddi qal. Katab Amr ibn al-As radiyallahu anhu ila Umar radiyallahu anhu yesaluhu an raculin أسلم ثم كفر ثم أسلم ثم كفر حتى فعل ذلك مرارا. Musaddad ve Abdülhakim Amr ibn Şeyb'den o atasından o da babasından rivayet ediyor ki Amr ibn As radıyallahu anhu Ömer'e Hazreti Ömer'e mektup yazıp iman edip küfreli bir adam hakkında sormuş. Yani defalarla
iman edir, çıxır, irtidad edir, geri iman edir, sonra irtidad edir. Bu barədə də yazıb soruşur. Əyəqbəlu minuhu əl-İsləm. Bunun İslamı qəbul olunar mı? Fəqədəbə iləyhi Umar. Ən əqbil minhu İsləm. Mə qabil Allah minhu. Ə'rid aleyhil İsləm. Fəin qabilə fətruku və illə fədrib rungahu. Kədə fil kənz. Həzrət Ömər deyir ki, geri cavab yazır ki, əqbil minhu İsləm. Mə qabil Allah minhu. Allah onlardan qəbul elədikləri müddətçə onların İslamını qəbul edir. Ə'rid aleyhimul İsləm. Onlara İslamı təklif elə hər zaman. Fəin qabilə fətruku. Qəbul eləyərsə, qoy gəlsin, bırax başlı başına. Yox, qəbul eləməzsə, o zaman boynur. Bukai Ömər alə mücahədətir rahib. Həzrət Ömərin rahibin zəhmətinə, rahibin mübarizəsi deməyəzlər. Mücahədə, yəni cəhd eləməsinə, göz yaşı tökməsi. Yəni, Həzrət Ömərin rahibin cəhdi üçün ağlaması. Əxrəcəl Beyhaqiyyü və İbn Munzir və Hakim An Əbi İmran el-Cüvəni qalə. İmam Beyhaqi və İmam Munzir və Hakim İmran el-Cüvənidən rəvayət edir. Mərrə Ömər radiyallahu anhu bir rahibin fəvəqafa və nudiyə bir rahib fəqilə ləhu həzə əmirəl müminin. Deyir bir gün Həzrət Ömər bir rahibin olduğu yerdən keçirdi. Və rahibi çağırdılar və buna dedilər ki, bu Ömər İbn Xattabdır. Əmirəl müminindir. Fəttələ fəidə insanun bihi minəddar vəl-içtihəd və tərkid dünyə. Və Həzrət Ömər də deyir bunu Həzrət Ömər də deyir, buna deyir, baxdı ki, insandır da, zəif bir insandır, çalışmaqdan, ibadətdən, tərki dünyalıqdan sıxıntısı var, yəni əziyyət içindədir. Fələmmə rəahu bəkə Ömər. Onu görəndə deyir, Həzrət Ömər deyir, başladı ağlamağa. Fəqilə ləhu, innəhu nəsrani. Dedilər ki, ya əmir əl-ümür, o nəsranidir. Fəqalə Ömər. Ömər dedi, qad əlimtu. Bilirəm, bildim. Vələkinnə rahimtuhu. Amma dedi, yazığım gəldi. Zəkərtu qovlullah azzə və cəl, əmilətun nasibətun təslə nərən həmiyə. Rahimtu nasbəhu, və əctəhədəhu, və huvə finnar. Demək əzizlər, Həzrət Ömər radiyallahu anhu bir yerdən keçən zaman deyirlər ki, burada bir rahib var və rahibə də deyirlər ki, bu Həzrət Ömərdir, yəni rastlaşırlar yolda, əmir əl-müminindir. Həzrət Ömər belə rahibə baxır və baxır ki, təki dünyada da üst başı səliqəsiz, arıq, zəif, xəstə hal, təki dünya bir insandır və buna baxır Həzrət Ömər ağlayır. Ağlayanda deyirlər ki, əmir əl-ümür, bu adam nəsranidir. Deyir, bilirəm nəsranidir. Amma deyir, bunun halına, bunun bu mücahədəsinə baxdım və Allahın sözü yadıma düşdü və ona görə ağladım. Allahın sözü də nədir? Allahın sözü də odur ki, kitabı dörtməyə mən tələsdim. Amilətun nasibətun təslə nərən həmiyə. Amilə, yəni əzdər, əməl eləyib, zəhmət çəkən bir insan. Nasibə, yorulmuş, məşəqqət çəkmiş insan. Və təslə nərən həmiyə. Amma cəhənnəmə gedəcək. Yanan oda gedəcək. Baxın əzdər. Həzrət Ömər ona baxır və ağlayır. Zəhmət çəkib, məşəqqət çəkib, düşünür ki, Allah üçün eləyir. Amma o dayanacaq.
Allah bizi o cür abetten korusun. Biz de düşünebiliriz ki Allah için eləyirik. Ama səhv olarsa, xəta olarsa, bax, o aqibətdən Allah bizləri qorusun. Burada əlavə suallar da yazdınız, onları da cavablandıraq və söhbətimizi tamamlayaq əzizlər. İmam Əşəriyə görə imanın şərtləri olan qədərə imam var mı? Təbii ki, var. Təbii ki, var. O İmam Əşəriyə görə deyil, qardaşlar. Baxın, İmam Əşəriyə görə deyil. O əhl-i sünnət vəl cəmaatın əqidəsidir, eytiqadıdır. Tək İmam Əşəri deyil. İmamlarımızın hamısıdır. Əşərilik, maturidilik deyilən deyənlərin sözünə aldanmayın. Bunu dəfələrlə demişəm. İmam Əşərinin özünün bir əqidəsi yoxdur. İmam Maturidinin özünün bir əqidəsi yoxdur. O kişilər İmam Buxari Rəsulullah sallallahu əleyhi və səlləmin hədislərini necə tərtibə salıb, səhihdə toplayıbsa, o kişilər də Rəsulullah sallallahu əleyhi və səlləmdən və imamlardan gələn etiqad əsaslarını tərtibə salıblar və salam onların ariş olub. Və qədərə iman əhl-i sünnətin iman şərtlərindən biridir. Beləcə əzizlər, Allaha amanat olun. Suallarımız deyə artıq yeni sualda, başqa sualda yoxdur. Çox-çox təşəkkür eləyirik. Var olasınız. Və Axır davana subhana rabbika rabbil izzati amma yasifun ve selamun alel mursalin velhamdülillahi rabbil alamin ve sallallahu ala seyyidina Muhammed ve ala alihi ve sahbihi ecmaîn. Selamun aleyküm ve rahmetullah.